Evroban, salam hər kəsə. Bugünkü dərsimiz 6-cı sinif dərsliyindəndir. Bölmə 9, dərs 2, mövzumuzun adı Space Flights, yəni fəza uçuşları. Sözlərlə başlayır. Orbit, orbit, shuttle, kosmik gəmi, meteor, meteor, satellite, peak, Elon, yad planetli, rocket, rocket, engine, mühərrik, astronomik, astronomik, space craft powder, kosmik maşın tozu. You are going to, yəni bu dərs boyunca etməli olduqlarımızı bildirir uşaqlar. Funny words about space flights. Fəza uçuşları haqqında yeni sözləri tapın. Improve reading speaking skills. Oxumaq və danışıq bacarıqlarınızı inkişaf elətdirin. Write about the future life. Gələcək həyat haqqında yazın. Sözləri bir də təkrar edək. Orbit, orbit, shuttle, kosmik gəmi, meteor, meteor, satellite, peak, Elon, yad planetli, rocket, rocket, engine, mühərrik, spacecraft folder, kosmik maşın tozu, to orbit, dövr etmək, eləcə də orbit mənasındadır, astronomik, astronomik. Suallara baxaq. What do you know about space flights? Fəzə uçuşları haqqında nə bilirsiniz? What do you know about satellite? Peyklər haqqında nə bilirsiniz? What astronomic objects do you know? Hansı astronomik obyektləri tanıyırsınız? Match the words to the pictures. Sözləri şəkillərə uyğunlaşdırmaq lazımdır uşaqlar. Biz öyrəndik ki, star ulduz, satellite, peak, planet, planet, spacecraft, kosmik gəmi, meteor, meteor, rocket, rocket, Elon, yad planetli, astronaut, astronaut gedir uşaqlar elə. Bunları uyğunlaşdırmaq lazımdır. Star, D variantı, satellite, B, planet, A, spacecraft, F, meteor, G, rocket, H, Elon, E, astronaut C variantına uyğun gəlir. Təbii ki, bunu siz sərbəst olaraq işləyib, daha sonra baxırsınız variantlara, düzlüyünə. Final answers. Uşaqlar, burada bizə hər bir sözün açıqlamasını verib və biz bunu sözləri tapmalıyıq. Açıqlamasına uyğun sözləri tapmalıyıq. Baxaq, it's a falling star in the space. Bu, fəzada düşən ulduzdur. You can see it as a light. Sən onu işıq formasında görsən, it is meteor. Təbii ki, uşaqlar, bu meteor olacaq. It twinkles all night. O bütün gecə parlayır. It is sparkling. O parlaqdır. Bu olacaq star, yəni ulduz. It looks as an aeroplane. O təyyarə kimi görünür. It is spacecraft. O kosmik gəmidir. It is a thing from another world. O digər dünyadan olan bir şeydir. Təbii ki, bu olacaq Elon, yəni yad planetli. This is a person who can travel into space. Bu, kosmosa səyahət edə bilən bir şəxsdir. Təbii ki, bu astronaut olacaq uşaqlar. It is a astronomic object around the sun in the space. O, kosmosa günəş ətrafında olan bir obyektdir. Təbii ki, bu planet olacaq. It is a object placed into orbit by people. Bu, insanlar tərəfindən dövr edən bir şeydir. Yəni, bir yerdən digər tərəfə dövr edən bir şeydir. Təbii ki, bu roketdən bəhs olunur. It's a spacecraft and has engine. Bu, kosmik gəmidir və mühərriki var. Təbii ki, bu, shuttle, yəni kosmik gəmidən bəhs olunur. Spacecraft, shuttle demək olar eyni mənadadır uşaqlar. What is a space shuttle? Kosmik gəmi nədir? You can go into space with a shuttle. Sən kosmosa gəmi ilə gedə bilərsin. It is an airplane and has two rockets. O təyyarədir və iki raketi var. It can go up into space and come down again. O kosmosa uçub eyni zamanda geri qayıda bilir. It can carry about 7 people and satellites. O təxminən 7 insan və peyklər apara bilir. Astronauts send out satellites and look at the life in the space. Astronautlar peykləri göndərir və kosmosda həyata baxırlar. They walk, eat and sleep in the shuttle. Onlar gəmidə işləyib, yeyib və yata bilirlər. It is very difficult to eat and drink. Orada yemək yemək, içmək çox çətindir. Food is usually made of powder. Qida əsasən, yəni adətən toz formasında olur. The astronauts add water to eat and then they drink it. Astronautlar tozun üzərinə su əlavə edir, daha sonra onu içirlər.
The astronauts have special shoes, but they only put on spacesuit to go out of the shuttle. Astronautlar xüsusi ayakkabılar var, yalnız onu gəmidən kənarda giyinirlər. On April 12, 1961, the first man was sent into space on a rocket Vostok 1. 12 April 1961-ci ildə ilk insan kosmosa Vostok 1 gəmisi ilə səyahət edir. It was the beginning of new era in man's flight history and the era of man's flight to the world. Bu insan tarixində yeni bir era idi və bu era bir dünyadan digər dünyaya uçuş idi. Yuri Gagarin was the first pilot cosmonaut. Yuri Gagarin ilk pilot kosmonaut idi. He stayed the space for 108 minutes. O kosmosda 108 dəqiqə dayanmışdı. On June 16, 1963, Valentina Tereshkova was the first woman cosmonaut in the world. 1963-cü ildə 16 iyun Valentina Tereshkova ilk kosmosa, yəni kosmonaut olan qadın idi dünyada. She orbits the Earth 48 times under 3 days. O 3 gün ərzində yer kürəsini 48 dəfə dövr etmişdi. She went on a Vostok 6 and spent 3 days above the Earth. O Vostok 6 gəmisi ilə gedib və 3 gün ərzində yer kürəsindən yuxarıda qalıb. Buzz Aldrin and Neil Armstrong, American astronauts, were the first men to land and walk on the moon. Buzz Aldrin and Neil Armstrong, Amerikalı astronautlar ilk astronautlar idi ki, ayda ayaq basıb və gəziblər. They went to the space in 1969 in the rocket Apollo. Onlar 1969-cu ildə Apollo gəmisi ilə ora getmişdilər. Uşaqlar, burada suallar var. Who, what, when, where? Təbii ki, burada siz who, kim, what, nə, when, nə vaxt, where, harada? Bu kimi suallar qura bilərsiniz mətnlərə uyğun. Sonra daha sonra nəyə baxıq? Match and complete. Uyğunlaşdırma olmalı uşaqlar. Burada baxır. A space shuttle can. Kosmik gəmi. Burada olacaq C variantı. Go up into space and come down. Yəni, kosmosa gedib eyni zamanda geri qayıda bilir. The astronauts sent out, bu olacaq D variantı, satellites and look at the life in space. Astronautlar peyklər göndərir və kosmosda həyata baxırlar. The astronauts olacaq E variantı, work and eat and sleep in the shuttle. Astronautlar kosmik gəmidə yeyib, işləyib və yata bilirlər. They need, B variantı olacaq. Space suit and helmets to go out. Onların yəni kosmik geyimlərə ehtiyacı olur. Nəyə ehtiyacı olduğunu soruşur. They put on, onlar geyinirlər. Bulacaq E variantı, special shoes inside the shuttle. Burada yəni onlar geyinirlər xüsusi ayaqqabılar geyindiklərindən bəhs olunur. Sonra baxaq növbəti səhifəyə. Get interview from the cosmonauts. Kosmonautlardan bir interview, yəni məlumat alın. Birinci nümunə yazmışam, digər iki nümunə özünüz yazacaqsınız uşaqlar. When did you fly into space? Nə zaman kosmosa yəni uçuş olur? 1961-ci ildə bu verilmişdi. Nümunə digər nümunə özümüz yazmalıyıq. What's your rocket's name? Uşaqlar deyir, raketin adı nə idi? Vostok 1, təbii ki. How long was your flight? Nə qədər müddət olmuşdu uçuş? 108 minus, yəni 108 dəqiqə olmuşdu. Yəni bu formada digərlərini tamamlayacaqsınız mətnlərə uyğun. Exercise 6. Choose and complete the sentence. Seçin və cümlələri tamamlayın. It is uşaqlar, nöqtə yenə astronaut qoyacağıq. Çünki bu astronautdan bəhs olunur. He can move, but he can't run. O gəzə bilir, amma qaça bilmir. Təbii ki, burada aydan bəhs olunur. Eyni zamanda kosmosda necə hərəkət etməkdən təbii ki. İkinciyə baxırıq. It's a rocket. O rocketdir. It can start, but it can't land. O başlaya bilir, amma dayana bilmir. Yəni, enə bilmir. It's a alien, bu yad planetdir. It can walk, but it can speak. O gəzə bilir, amma danışa bilmir. It's a star, bu ulduzdur. It can twinkle, but it can fly. O parlaya bilir, amma uça bilmir. Bu formada uşaqlar. Discuss and share, müzakirə edin və paylaşın. Is there life on the
other planets. Diğer planetlerde hayat var. So the scientists send radio message into space and build big telescopes. Belə ki, alimlər radio mesajları göndərir və orada böyük teleskop düzəldir. They can learn more about the star planets with the help of this telescope. Onlar bu teleskoplar vasitəsilə oradakı ulduzlar, planetlər haqqında öyrənirlər. Keçin növbəti səhifəyə. Imagine you're traveling in space. Deyir ki, kosmosa öz səyahətinizi təsəvvür edin. Write what you can see on the Earth. Deyir ki, yer kürəsini nə görürsün onun haqqında yazın. What else can you see? Başqa nə görürsün? What can you hear? Nə eşidirsin? Is it nice to, in space or horrible? Kosmosda olmaq yaxşıdır, yoxsa dəhşətlidir, yəni qorxuludur. Is it exciting? Yəni bu həyəcan vericidir. Exercise 9. Təbii ki, bu suallar özü sərbəst olaraq öz təsəvvürünüzü yazacaqsınız. Exercise 9, çalışma 9. Write the description of the picture of what will life be like on our planet in 100 years. Deyir ki, yazın, şəklə baxın, yazın ki, 100 il boyunca bizim planetimizdə nə olacaq? Uşaqlar, suallara baxaq. What will a school be like? Məktəb necə olacaq? What will children learn? Uşaqlar nə öyrənəcək? How will people live? İnsanlar necə yaşayacaq? What will people eat and drink? İnsanlar nə yiyib, nə içəcək? What transport will be? Will there be? Hansı nəqliyyat vasitələri olacaq? What sports will people play? Hansı idmanları insanlar edəcəklər? Bu kimi suallara uşaqlar sərbəst olaraq cavab verəcəklər şəkillərə uyğun. Exercise 10 çalışma. 10 quiz uşaqlar bu dərs boyunca olan ümumi suallardır. What was the name of the first man in space? Kosmosda ilk kosmonavtın, yəni insan adı nə idi? Bu təbii ki Yuri Gagarin. Who was the first woman in space? İlk qadın kim idi? Valentina Tereshkova. Where did the first astronauts fly? İlk astronautlar hara uçuş ediblər? Təbii ki space, yəni kosmosa. What was the name of the first rocket? İlk raketin adı nə idi? Vostok. Who was the first person to walk on the moon? Aya gedən ilk insanlar, ayda gezən ilk insanlar kim idi? Təbii ki Buzz Aldrin, Neil Armstrong. Bunları uşaqlar qeyd etdim, amma təbii ki sərbəst olaraq özünüz işləyib daha sonra cavablara baxa bilərsiniz. What's the interesting in this lesson? Self evolution question-dan bəhs olun uşaqlar. Deyir ki bu dərs boyunca nə maraqlı idi? Would you like to travel into space? Why? Siz də istəyərdiniz kosmosa səyahət edəsiniz? Niyəsini soruşur? What will you do if you meet some aliens? Əgər siz bir neçə yad planetlə qarşılaşsanız, nə edərdiniz? Yəni, nə edəcəksiniz? Formasında suallar verir uşaqlar. Bunlara təbii ki, siz özünüz sərbəst olaraq cavab verə bilərsiniz. Belə uşaqlar, inşallah ki, izahım aydın olar. Hər hansı bir çətiniz olarsa, rəy bilməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.